Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizləri Mərdəkan qəsəbəsindən salamlayıram. Mərdəkanda Əncirli adlanan bir ərazidə 4 sotda möhtəşəm bir villanın çəkilişini sizlərə təqdim edəcəm. Dəyərli izləyicilərimiz, həqiqətən keyfiyyətli materiallardan istifadə olunub, çox səliqəli, gözəl bir üslubda təmir olunub, inşa olunub. Həyətinə rahat şəkildə 2-3 avtomobil daxil ola bilir. Baxın, bu hissədə ağac gül əkmək üçün yer nəzərdə tutulub. Burada manqalnisi, həyətində söhbətgahı, hovuzuna qədər çox səliqəli, gözəl bir villadır. Əlavə olaraq sanitar qovşağı, artıq əşyalarınızı yığmaq üçün boş bir qladovkası da var həyətində. Buradan sizlərə təqdim edeyim. Baxın, həyət sanitar qovşağı. Demək, buradan daxil oluruq söhbətgaha. Çox gözəl bir ərazidə yerləşir. Dənizə yaxın bir məsafədə yerləşir. Yay-qış mətbəxi, içərisi çölündən gözəl, çölü içərisindən gözəl. Vaxt itirmədən keçək villamızın daxili ilə sizləri tanış edim. Kombisinə qədər, mətbəx mebelinə qədər, hamam aksesuarlarına qədər hər birisi quraşdırılıb. Tam kubçalı, dövlət ipotekasında yararlı. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi bu qaydada səliqəli, gözəl fasad görünüşə malikdir. Baxın, burada kifayət qədər məsafə buraxılıb, daşma hovuzu. Çox gözəl, möhtəşəm təmir olunmuş bir villadır. Buradan daxil oluruq villamızın içərisinə. Həqiqətən gözəl üslubda təmir olunub. Belə bir geniş qonaq otağı. Demək ki, qonaq otağından baxın mətbəxə buradan birbaşa giriş var. Mətbəx mebeli də gördüyünüz kimi quraşdırılıb. Kombisi bir daha qeyd edirəm var. Bu hissədə qardırobu var. Buradan da çıxış var. Burada yerləşir bir hamam sanitar qovşağı. Çox gözəl, səliqəli, bahalı aksesuarlar qızılı rənglərlə quraşdırılıb. Duş kabinasına qədər hər birisi hazırdır. Bu hissədə gördüyünüz kimi şkafına qədər quraşdırılıb. Burada yerləşir bir yataq otağı. Bu hissədə digər bir yataq otağı yerləşir. Demək, söhbətgahla birlikdə evin yaşayış sahəsi 175 kvadratdır. Ümumilikdə 4 sot 20 kvadratda inşa olunub. Yerləşdiyi ərazi çox gözəl bir ərazidir. Demək, qardaşımız özü dizaynerdir, memardır. Öz, yəni istədiyi kimi təmir edib. Yəni mənim xoşuma gəldi, bəyəndim. İnşallah ki, siz də bəyənəcəksiniz. Bu hissədə bir hamam sanitar qovşağı. Burada da bir qardırobu var. Bir daha qeyd edirəm, hörmətli izləyicilərimiz, 4 sot 20 kvadratda hovuzu, söhbətgahı 175 kvadratlıq bu villamız 395 min manata təklif olunur. Real müştərilərimizə təbii ki, razılaşmaq mümkün olacaq. Ev sahibi də gözəl, qardaş da gözəl insandır. Hər kəslə razılaşa bilər. Kimə maraqlı olsa 070 233 93 03 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat əldə edə bilərsiniz. Hər birinizdən xahiş olunur səhifəmizi izləməyi, bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.